xatırlayıram. Bəli, qarşılaşıram. Sinif yoldaşlarımın bir neçəsinin övladlarına da dərs demişəm. Daha çox vaxtilə bizim üçün gizli, hamı üçün gizli, amma indi aşkar olan müəyyən dərsdən qaçmaqdır. Nəsə müəllim dərsə gəlməyəndə sevinməyimizdir, sərbəstliyi axtarmağımızdır, dəcəlliyimizdir, hər bir şeyi yada salıb gülürük. Bəli. Biz rayonda yaşayırdıq, Sabirabad rayonunda, atam məktəb direktoruydu. Dərsimiz ədəbiyyatdan Qaraca qızıydı. Sabah mən o dərsi bugün oxuyub, sabah danışmalıydım. Elə gəldim, kitabı açdım, bir də gördüm ki, televizorda Qaraca qız filmi gedir. Kitabı örtdüm, kinoya baxdım, səhər getdim məktəbə. Atam dedi, dur gəl dərsi danış. Atam məni həddindən artıq çox istəyirdi, bir şagird kimi də, bir övlad kimi də. Və o da, özü də ədəbiyyat müəllimi idi və mən onun peşəsini bir əmanət kimi qoruyuram və çox xoşbəxtəm buna görə. Və mən durdum ayağa, gəldim dərsi danışanda, orada çünki Yusiflə Yasəmən ərarvad idilər kinoda, amma əsərdə bacı qardaşdılar. Mən onu səhv dedim. Mənə elə bir şillə vurdu ki, lövhənin qabağında, çox uca boy, çox yekəpər adam idi, əlləri də böyük idi. Elə bir şillə vurdu ki o. Və o şillə elə birinci və axırıncı şillə oldu ki, onu mənə atam vurdu və uşaqlar da gülüşdülər. Uşaqlar gülüşdülər, doğrudan çox pis oldum, həm ağladım, həm özümü çox zəif, gücsüz, sanki atamın gözündən düşmüş kimi, yalanın üstü açılmış kimi elə bir böyük bir cinayət eləmişdim və ağladım. Ondan sonra mən qəti qərara gəldim ki, valideynə yalan danışmaq olmaz, atan-ananı heç vaxt aldatmaq olmaz, müəllimi heç vaxt aldatmaq olmaz. Müəllimlər bizə deyirlər, bizim dalda gözümüz var, biz elə bilirdik ki, yalan deyirlər. Amma indi mən müəllim olaraq lövhədə yazı yazanda, dalda kimisə səsi gələndə, mən onun adını çəkəndə deyirlər, müəllim nə yaxşı, nə tez işdi, müəllim, bəs biz burada pıçıldadıq. Və ondan sonra atamın o bir şilləsi məni bugün ədəbiyyat müəllimi etdi. Mən Azərbaycan dilim, özə sənətini sevən ədəbiyyat müəllimi etdi. Nə yaxşı ki, atam mənə o Qaraca qız, həmişə mən o Qaraca qızı keçəndə, o hadisəni uşaqlara danışıram ki, Qaraca qızı mən filmə baxıb danışırdım. Amma atam bunu bildi və məni, çünki atam məni vurmaya da bilərdi. O, məndə o potensialı görürdü. O, mənim gələcəkdə ədəbiyyat müəllimi olacağımı, qüvvəni görürdü. İstəyirdi ki, məni düzgün yola aparsın, düzgün yetişdirsin, düzgün tərbiyə etsin. Nə yaxşı ki də vurub, nə yaxşı ki də bugün mən ədəbiyyat müəllimi olmuşam. Bəs peşə seçimində sizə daha çox, yəni idmançı olmaqda kimin dəstəyi olub? Müəllimin, itibar müəllim. Ailəm. Mən də istəyirəm ki, sizin dərsliklərlə bağlı xatirələrinizi də canlandıraq. Buyurun. Bəlkə yoxlayaq?